Bakı TV Orxan Qurbanov, 2019-cu ildə Nəsim ili çərçivəsində çox geniş miqyaslı ağaca əkmə aksiyaları keçirildi və həmin ilin sonuna yaxın bu daha belə deyək kütləvi xarakter aldı. 100 minlərlə ölkə ərazisində ağaclar əkildi. Maraqlıdır, bu ağacların sonraki taleyi necə oldu? Yəni nəzərə alsaq ki, ağacın əkilməyi nə qədər önəmlidirsə, ondan sonraki proseslərdə qulluq edilməsi, suvarılması və s. ən azı o qədər önəmlidir. Ümumiyyətlə, həmin ərazilərə monitorinqlər təşkil olunubmu o ağaclara qulluq edilib edilməməsini öyrənmək üçün? Çox sağ olun, çox üzr istəyirəm, savadlı bir sualdır. Yəni, çox minnətdaram sizə. Əlbəttə ki, ağacın əkilməsi formal xarakter daşıya bilər. Onun qulluğu və sonradan həmin ağacların yaşayıb-yaşamamağı çox böyük önəm daşıyır. Tamamilə doğru qeyd etdiniz, 650 min ağac bir günə əkilmişdi. Əvvəla qeyd etməliyik ki, o ağacların əkilməsi prosesi, o tinglərin birbaşa yetişdirilməsi, yerlərə çatdırılması bilavasitə Nazirliyin müvafiq qurumları tərəfindən həyata keçirilmişdi və mənim çalışdığım xidmət hər il onun monitorinqini aparıb, 20-ci ildə də, 21-ci ildə də. Yəni, keçən il, hər il ərzində və düşünürəm, bu ildə aparacaq. İlk növbədə qeyd etməliyəm ki, böyük hissə, ağacların böyük hissəsi, hətta təqribi olaraq deyə bilərəm, üzr istəyirəm ki, mən bu rəqəmi götürməmişəm, ən azı 80%-dən çox hissəsi regionlarda tutmuşdu, ağaclar tutub, onlara xidmət olunur. Digər hansı ərazilərdə ki, ağaclar əkilib, onlara yaxşı qulluq edilmədiyindən o ağaclar quruyub. O halda biz həmin icra hakimiyyəti orqanlarına, çünki bilirsiniz ki, onların əkilməsi bilavasitə icra hakimiyyəti orqanları tərəfindən onların rəhbərliyi altında həyata keçirdi. Biz onlara müraciət edirik, həmin əraziləri göstəririk və minnətdarlıqla deyə bilərəm ki, əksər ərazilərdə də icra hakimiyyəti orqanları tərəfindən həmin ərazilərdə yenilənmə gedir. Yəni, o tinglər, qurumuş tinglər çıxarılıb, əvəzinə yeni tinglər əkilib. Yəni, bu sahədə daha belə pozitiv fikrimi bildirə bilərəm. Sualınızın əsas hissəsi isə, bəli, hər il onlarla bağlı monitorinqlərimiz keçirilir və bu ildə keçiriləcək.